Tarixi İpəkçilik Mərkəzi Şəkidə Qədim Kəlağayların Festivalı başlayıb. Festivalda Şəki sənətkarlarının əl işləri, həmçinin Kəlağayı Muzeyi tərəfindən müxtəlif bölgələrimizə aid 5 əsrdən artıq yaşı olan kəlağaylar nümayiş olunub. Xatırladaq ki, Azərbaycan Kəlağayı Sənəti 2014-cü ildə UNESCO'nun qeyri-maddi mədəni irsin reprezentativ siyahısına daxil edilib. Festival musiqiçilərin ifası ilə davam edib. Noyabrın 1-də start götürən və ondan çox şəhər və rayonda qeyd olunan festival noyabrın 26-sında Bakıda başa çatacaq. Bizim bu gündə toylarda kəlağayı ənənə şəklində boynumuza salarıq al rənglərdən. Analar əhd eləyər, oğlum evlənsin. Boynuna çalağayı salım, gəlin maşınları geçsin, ora çalağayı bağlayaq. Qızların cehizi gedən maşınlara çalağayı bağlayarlar. Kimse ev tikdirir, dam örtüyü qalxanda çalağayı bağlayırlar. Qonşular görür ki, dam örtüyündə çalağayı, demək buna biz deyirik ki, bayramda gedək təbrik edirək, buna boytur edilir. Nənələr başının ismət örpəyi, nişanlı qızların qismət örpəyi, qanqada yatıran qeyrət örpəyi. Ağ yaşıl qırmızı, sarı kəlağay. Şəki və Baskal Azərbaycan kəlağayısının istehsalının dünyaya yayıldığı bir məkandır. Yəni, əgər söhbət Şəkidən gedirsə, Baskaldan gedirsə, mütləq o kəlağaylar təbiidir, o kəlağaylar gözəldir.